Axşamınız xeyir, problem efirdədir. Bu verilişimizdə sizin Bakı şəhəri Nərimanov rayonu Əhməd Rəcəbli küçəsi 2/21 ünvanına göndərdiyiniz məktublar əsasında hazırlanıb. Bir daha xatırladım ki, məktublarınızda mütləq şəkildə ad soyadınız, telefon nömrəniz və şəxsiyyət vəsiqənizin nömrəsi qeyd olunmalıdır. İndi isə gəlin bu şərtlərə əməl edərək məktub göndərmiş şəxslərin şikayəti əsasında hazırladığımız sujetlərə qısaca tamaşa edək. Vətən müharibəsi döyüşçüsü niyə Bank of Bakudan şikayət edir? Soyuq qış günündə titrəyərək isti bulaqlara tamaşa edən sakinlər problemə üst tutdu. Şəhid övladlarının status problemi necə həll olacaq? İlk şikayətçimiz Ağa Rəsul Hüseynovdur. O, Bank of Bakudan şikayətçidir. Bankdan kredit götürmüş Ağa Rəsul sentyabr ayında vətən müharibəsinə yollanıb. Yanvar ayında bir aylıq borcunu ödəmək üçün banka yaxınlaşan tamaşaçımıza borclu olduğu məbləği deyəndə xeyli təəccüblənib. Gəlin sujeti izləyək. Vətən müharibəsi döyüşçüsü Ağa Rəsul Hüseynov bank probleminə görə verilişimizə üst tutub. O, bankın hüquqlarını pozduğunu iddia edir. 2019-cu ildə Bank of Bakudan 15 min manat məbləğində kredit götürən Ağa Rəsul ödənişləri vaxtı-vaxtında etdiyini deyir. Krediti götürmüşdüm 36 aylıq, artıq bir ildən çoxdur götürmüşəm. Heç bir ödənişim, yəni gecişim olmamış, hamısı vaxtı-vaxtında, yəni Allah şükür işim var idi, yəni işlənlərə qədər elə götürmüşdüm. Sentyabr ayının son günlərində döyüşə yollanan Ağa Rəsul bankla bağlı yarana biləcək problemləri atasına həvalə edir. Hafiz müəllim banka oğlunun döyüşlərdə olduğunu təsdiq edən arayış təqdim etdikdən sonra heç bir problem qalmayacağını düşünür. Bankda mənə zəng gəldi ki, oğlunuzun ödənişi var, dedim hərbi xidmətdədir, döyüş bölgəsindədir. Dedilər arayış gətirməlisiniz. Aldım Ağsürün hərbi bankomatından arayış aldım, apardım, təqdim elədim. Bank of Bakunun baş idarəsini. Deyirlər, çox gözəl, oğluz gələndən sonra ödəyər. Bütün nə qədər hərbi döyüşdə olacaqsa, o vaxta kimi dondurulacaq. Bugün Ağa Rəsul sağ-salamat evinə dönüb. Qalib döyüşçü banka olan borcunun miqdarını biləndə bir anda sevinci üzündə donub. Sən demə, Bank of Baku onun bu aylar ərzindəki borcunu dondurmayıb. Dekabr ayının 30-u oğlum hərbi döyüşdən qayıtdı, gəldi. Ayın 2-si idi, valla 3-si idi. Dedim, apar bankın pulunu da. Apardı, gedib ödəməyə. Deyiblər, sizin 3 aydı, 4 aydı, bilməm nə qədər hərbi döyüşdə olmuşsa, o vaxta kimi çoxdur. O pulu hamısını ödəməlisiniz, 3 ayı üstündən də faiz gəlir, faizi də ödəməlisiniz. Bugün müştəri bankdan ona hər hansı güzəşt edilməsini gözləyir. 5 dəfə banka yaxınlaşmışam, pul ödəmək istəyirəm, 650-700 manat ödəyə bilərəm, bu günü, bu günkü gündə. Deyirlər ki, məlum, xeyr, sizin advuzda 1864 manat pul var. Bu da 3 aylıqdır. Həmin bu ödəmədiyim 3 ay. 6 aydan hesablanır, 1864 manat 3 aylıq hesablanır. Mən də deyirəm ki, mən demirəm, mənə, məsəl üçün, o 3 ay bağışlayın və yaxud da ki, necə deyim, ödəmirəm və yaxud da ki, Prezidentim bağışlayır və yaxud da bağışlama, belə heç nə demirəm. Mən sadəcə olaraq deyirəm ki, bu ödəmədiyim 3 ayı 36 aylıq götürmüşəm. Bunu eləyin 39 aylıq. Mən ücə yanvar ayında, məsəl üçün, yanvar ayının ödənişi əl olunmuyor. Mən yanvar ayından başlayayım, ödənişimi eləyim. Və yaxud da mənə bir güzəşt eləyin. 1800 manat olmasın, olsun məsəl üçün 1000 manat, 1100 manat. Mən ödənişimi davamiyyətli eləyim. Məsələ ilə bağlı Bank of Baku ilə əlaqə saxladıq. Bizə bildirdilər ki, bankda bu məsələ ilə bağlı xüsusi komissiya yaradılıb. Komissiya oxşar şikayəti olan şəxslərlə fərdi şəkildə əlaqə saxlayaraq problemlərini həll edir. Hər bir müştəriyə lazımi dəstək göstəriləcək. Ümid edirik, Ağa Rəsul Hüseynovun problemi də onun xeyrinə həllini tapacaq. Məsələni diqqətdə saxlayacağımıza söz veririk. Tamaşaçımızdan da xahiş edirik ki, probleminin həlli ilə bağlı bizə məlumat versin. Xətay rayonu Gəncə prospekti 34-ün sakinləri isə bu soyuq qış günlərində istiliksiz qalıblar. Daha doğrusu, onların evlərini qızdırmalı olan isti su küçəyə axıb gedir. Əməkdaşlarımız sözü gedən ünvanda olublar. Bu gördüyünüz isti su mineral bulağından yox. Gəncə prospekti ev 34-ün həyətində istilik borusundan gələn sudur. Mənzərədən feyziyab olan sakinlər həm də evlərinin soyuq olmasından əziyyət çəkirlər. 3 gündür su gedir, evlərdə atapleni yoxdur. Gəlirlər, söpürürlər, gedirlər. Mama görsən, söpürür, gedirlər. 3 gündür ki, bələdə görsən, su basır hər yeri. Uşaqlar, məsələn, suyun içində o yerləri yox, bir şey yox. Orada da partlayıb, bağırıb, kirvin orada.
Orada partlayıb. Sonra getirdik 3 yeri partlayıb burası. Xətai rayonu İstilik Enerji Mərkəzinin xətləri istilik sistemləri istismar sahəsinin rəisi Kamil Ələkbərov Gəncə Prospekti ev 34-ün istiliklə təmin edilməsində yaranan problemlə bağlı açıqlama verib. Qəza olub da xətti, yeraltı istilik xəttidir. Hardasa kaqruz yoxlayan hissəsi var, həmən hissə sıradan çıxıb. Hazırda boru dəyişdirilir həmən 34-ün qarşısında. Bir saat yarıma o xətt, yəni həmən binanın istiliklə təmin edəcək. Kamil Ələkbərov onu da qeyd etdi ki, istiliyin verilməsində yaranan problemlərlə üzləşən sakinlər bu haqda dərhal 956 saylı qaynar xəttə və ya ərazidə xidmət göstərən istilik sistemləri istismar sahəsinin telefonlarına zəng edərək məlumat verməlidirlər. Sakinlər həqiqətən də hazırda həmin ərazidə iş getdiyini, artıq problemin həll olmaq üzrə olduğunu qeyd edir. Ümid edək ki, bu gecə Gəncə Prospekti 34-də istilik bərpa olunacaq. Amma Gəncə şəhərində Elşad Fərəcullayevin evində çətin ki, bundan sonra əvvəlki istilik bərpa olsun. Vətən müharibəsində şəhid olmuş Elşad Fərəcullayevin övladları şəhid ailəsi statusu ilə bağlı problem yaşadıqlarını bildirirlər. Məsələni araşdırarkən bir sıra maraqlı məqamlar üzə çıxdı. Ümumiyyətlə, bu sujet oxşar problemlə qarşılaşanlar üçün maarifləndirici xarakter daşıyır. Ölümündən sonra cəsur döyüşçü, vətən uğrunda Şuşanın azad olunmasına görə medalları ilə təltif olunmuş vətən müharibəsi şəhidi Elşad Fərəcullayevin ailəsinin problemi var. 2014-cü ilə qədər Elşad Fərəcullayevin nigahlı həyat yoldaşı olmuş Leyla xanım şəhid ailəsi statusundan məhrum edildiyini iddia edir. Nigahımızda problem var deyə, nigahımız yoxdur deyə mən uşaqlara status ala bilmirəm. Yəni, şəhid evladı kimi, şəhid yoldaşı kimi, şəhid ailəsi kimi bizim ailəmiz tanınmır. Dörd qızları dünyaya gələndən sonra boşanan cütlüyü bir müddətdən sonra yenidən barışıb. 2017-ci ildə onların bir oğul evladı da doğulub. Lakin nədənsə onlar yenidən nigahı rəsmiləşdirməyi unudublar. Leyla xanım deyir ki, müddətdən artıq xidmət edən hərbi qulluqçu olan həyat yoldaşı ilə ömrünün sonuna kimi birlikdə yaşayıblar. Yaşad fonda müraciət elədim mən. Dedi, yəni qeydiyyatdan keçibsiz. Mən sonra onlardan əlaqə saxlayandan sonra yəni onlar özləri dedilər ki, yəni siz şəhid ailəsi olaraq tanınmırsınız. Yəni evladların sənin adı yəni yoxdur orada. Onun yəni valideynləri keçirdilər onlar qeydiyyatdan. Yəni mənim də müraciətim odur ki, yəni xahiş edirəm mənim uşaqlarımı qeydiyyatdan keçirsinlər. Onlar mənə düzdür dedilər. Yəni 15 gündən sonra müraciət edin. Yəni, təzdən sizi qeydə almaqdan ötəri. Bugün şəraitsiz evdə yaşayan qadının yeganə istəyi övladlarının şəhid ailəsinin üzvü kimi rəsmən tanınmasıdır. Belə olan halda yetkinlik yaşına çatmamış bu 5 övlad şəhid ailələri üçün nəzərdə tutulmuş imtiyazlardan istifadə edə bilər. Şəraitimiz yoxdur. Yəni, bir otaqda işləmirəm özüm, heç bir yanda işləmirəm. Öz evimizdə deyilir. Yəni, evimizin verilməyində yəni, çox xahiş edirəm yəni, onlardan. Yəni, həqiqətən də 5 evladdır. Onların çətinliyi üçün, onların gələcəyi üçün, onların oxuması üçün mən o şəhidlik statusunu istəyirəm evladlarıma. Məsələyə hüquqi izah verməsi üçün Vəkillər Kollegiyasının üzvü Vəkil Seymur Yusifliyə müraciət etdik. Seymur müəllim qanunvericilikdə şəhid ailəsi statusunun necə müəyyən olunduğunu izah etdi. Dövlət orqanlarına şəhid ailəsi statusunun alınması üçün gizir və zabit heyəti üçün müraciət olunur Müdafiə Nazirliyi, Daxili İşlər Nazirliyi, Xarici Kəşfiyyat İdarəsi, Dövlət Sərhəd Xidmətinin Qadrlar İdarəsi tərəfindən müəyyən edilir. Digər hərbi qulluqçulara həmin status verilir, ailə üzvü həmin status verilir. Deməli, həmin hərbi qulluqçunun qeydiyyatda olduğu rayon şəhər üzrə səfərbərlik və hərbi xidmət savcı dövlət xidmətinin müvafiq şöbə və bölmələri tərəfindən vəfat edən, şəhid olan mülkü vətəndaşlara isə şəhər və rayon icra hakimiyyətləri tərəfindən verilən arayış əsasında o status müəyyən edilir. Övladlar, əgər atalıq nikah dövründə olanda nikah haqqında şəhadətnamə ilə, eyni zamanda atalıq nikah dövründə şəhadətnamə ilə, nikah dövründən sonra, yəni faktiki nikah münasibətdə olduqları müddətdə, atalığın müəyyən edilməsi haqqında şəhadətnamə ilə, ailə övladların şəhidin ailə üzvü olması öz əksini tapır. Ana, gələk ər-arvad münasibətlərinə. Arvad nikahda olduğu dövrdə şəhid ailəsi statusunu ala bilər. Nikah münasibətlərinə xitam verilibsə və ya faktiki nikah münasibətlərində olublarsa, həmin statusu ala bilmir. Çünki qanunda və Nazirlər Kabinetinin həmin qərarında açıq aydın bu qeyd olunur və göstərilir.
Sırf Leyla xanımın məsələsinə gəlincə, hüquqşünasın problemlə bağlı izahı belə oldu. Alınan güzəşlərdən asılı olaraq müəyyən edilir. Misal üçün, hərbi qulluqçuların dövlət siğortası haqqında qanun 4-cü maddəsinə əsasən, hərbi qulluqçular 11 min manat məbləğində siğort edilir. Həmin vəsaitin ödənilməsi zamanı vərəsəli hüquq qaydaları əsasında həmin ödəniş birinci növbəli vərəsələr üzrə, qanun üzrə vərəsəli yaranıbsa, birinci növbəli vərəsələr üzrə bərabər paylar şəklində bölünür. Prezident təqaüdünün ödənilməsinə gəldikdə isə Nazirlər Kabinetinin 2007-ci il tarixli qərarına əsasən hər bir ailə üzvünə, əgər mübahisə varsa, həmin vəsait 500 manat məbləğində olan təqaüd həmin ailə üzvləri arasında bərabər şəkildə bölünməklə ödənilməsi təşkil edilir. Daha sonra həmin ailələr mənzili ehtiyacı olan qismində uçuda götürülmə səlahiyyətinə malikdirlər, hansı ki, mənzillə birinci növbədə həmin şəhid ailəsinin üzvləri təmin edilməlidir. Belə olan halda hansı hüquq yaranır? Təbii ki, belə olan halda da Azərbaycan Respublikası Mülkü Məcəlləsinin normalarına əsasən vərəsəli hüquq qaydalarına uyğun olaraq sosial kirayə müqaviləsi əsasında həmin şəxslərə mənzillər verilir dövlət və ya bələdiyyə mənzil fondundan. Mənzil verilərkən sosial kirayə müqaviləsində hər bir ailə üzvünün payı göstərilməklə həmin mənzillər onların istifadəsinə verilir. Biz Gəncə Şəhər İcra Hakimiyyətinin hüquq şöbəsinin müdürü Xaqani Əbdüləzimovla əlaqə saxladıq. Xaqani müəllim Leyla xanımdan İcra Hakimiyyətinə heç bir müraciət daxil olmadığını deyib bildirdi ki, xanım müraciət edəcəyi təqdirdə onun problemi hüququn tələbləri çərçivəsində həll olunacaq. Biz də problem verilişi olaraq Leyla xanıma deyilən quruma üst tutmağı tövsiyə edirik. Məsələni diqqətdə saxlayacağımıza söz veririk. Biz öz növbəmizdə Leyla xanımla bundan sonra da əlaqə yaradıb probleminin nə dərəcədə həll olunduğunu öyrənəcəyik. Ümumiyyətlə, artıq 30 ildən çoxdur ki, cəmiyyətimizin ən həssas parçalarından biri şəhid ailələrdir. Həmin ailələrlə sıx əlaqədə olan qeyri-hökumət təşkilatlarından biri də 20 Yanvar İctimai Birliyidir. Bugün həmin birliyin sədr müavini Sahib Əlizadə studiyamızın qonağıdır. Sahib müəllim, yəqin tez-tez şəhid ailələri ilə, yaralıların ailələri ilə görüşürsüz. Onların hansı problemləri var bugün? Əsas problemlər bizdə nədir? Mənzilə ehtiyacı olanın mənzili təmin olunması, düzdür, növbəli əsasında bu həyata keçirilir. Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi tərəfindən avtomobillə təmin olunmağı, qazilərimizin, əllərimizin, bütün bunlar hamısı təmin olunur. Elə problemlər var ki, təbii ki, məsələn, müəyyən maddələrdə vergi rüsumunda Qarabağ əlləri azaddırlar, məsələn, 20 yanvar ödəməlidir, belə bir xırda. Digər tərəfdən ən vacib problemlərdən biri 90-cı ildə biz yaralandıqdan sonra burada hansı tərəfə bizi yəni yönətsinlər problem yaranmışdı. Adlandırmağı necə olsun. Bizə bir kitabça verdilər, İkinci Dünya Müharibəsi əllərinin mağazalarında göyüş kitabça idi. Oradan istifadə eləmək, məsələn, ərzaq o vaxtı çətinlik idi. Sonra isə həkim ekspert komissiyası tərəfindən o yazılan akta əmək zədəsi kimi yazılır. Bugünə qədər də həmin yazı qalıbdır. Bu nə qədər uyğun məsələdir, yəni sözdür. Çünki əmək zədəsi hara, biz o boyu meydana çıxmışıq, müstəqilliyimiz uğrunda, suveren hüquqlarımızın pozulmasına görə biz orada qanımızı tökmüşük, əlli olmuşuq. Təbii ki, buna bir diqqət yetirməlidirlər. Bu günlər ərzində bu son vətən müharibəsi şəhidlərin ailələri ilə, qazilərin ailələri ilə də görüşürsünüz. Onlarla söhbətiniz hansı aspektdə olur? Nə təsəllilər verirsiniz? Nə kömək olur? Bilirsiniz, biz ictimai təşkilatıq. Təbii ki, bizim elə mənbəyimiz yoxdur ki, maddi cəhətdən nəsə köməklik göstərək. Amma digər aspektdə, yəni hər hansı bir mənəvi dəstək, hüquqi dəstək, bütün bunlar hamısı məsləhət vermək, yolun göstərmək, bu bizim borcumuzdur və yaxud müraciətlər eləmək, hansı problemlərsə əlaqədar. Yəni, biz bunları həyata keçirə bilirik və köməklik də göstərə bilirik. Çox fəxr hissi ilə demək olar ki,
90-cı ildə bu şəhid olan, Allah bütün şəhidlərimizə rəhmət eləsin, şəhid olanların qanı və yaxud əllərin də həmçinin qanı əbəs yerə tökülmədi. Bugün müstəqilliyimizi tam əldə etdik, torpaqlarımızı tamamilə qayıtdıq. Bu 2020-ci il bizim üçün zəfər ili oldu və biz sevinirik ki, təbii ki, bizim qanımız da əbəs yerə tökülmədi. Çünki mən xəstəxanada yatanda həmin ili Respublika xəstəxanasında yatırdım. Bu keçmiş 11-ci Qızıl Ordu meydanında yaralandım. İndiki 20 yanvar meydanında. Ora gəlirdilər həmin, bax bu döyüşə getmiş, şəhid olmuş, qazi olmuş uşaqlar. Həmin yaşdır. Və gəlib bizə qəhrəman kimi baxırdılar. Bizi doğrudan böyük bir ruh yüksəliklə ki, biz belə bir millətik də, biz bunu bacardıq. 35 minlik imperiya ordusunun qarşısına əli yalın, ayağı yalan çıxa bildik, qanımızı tökdük və bu günləri həmin o ruh yüksəliyindən indiki cavanlarımız o qələbəni əldə etdi. Biz buna sevinirik. Həqiqətən də təbii ki, Ali Baş Komandanımız rəhbərliyi altında Ulu Öndərin bir yaxşı sözü var idi çıxışında, Allah rəhmət eləsin. Deyirdi, vaxt gələcək, biz öz torpaqlarımızı geri qaytaracaq. Amma geri qaytarmaq üçün bizə güclü iqtisadiyyat və güclü ordu lazımdır. Deməli, bizə də müəyyən bir vaxt lazım idi ki, iqtisadiyyatımızı qaldıraq, güclü ordu yaradaq və bu ordunun vasitəsilə də yaratdıq və bu ordunun vasitəsilə də biz torpaqlarımızı azad etdik. Çox sevindirici aldı. Siz demişkən, bu qələbə o vaxt səpilən toxumların bəhrəsidir. Təbii. Yəqin ki, ilk dəfə olaraq Şəhidlər Xiyabanına biraz daha başqa cür, uzaq gedəcəksiniz. Təbii. Yəni, o qaçqınlar, köçkünlər deyirlər ki, biz bu ləkəni üzərimizdən götürdük. Biz artıq nə köçkün, nə qaçqınlıq. Düz də deyirlər. Çünki mənəvi söhbət var da. Bizim torpağımızı tarixlər boyu gözü olub bizim torpaqda, yad edirlər. Nəyə görə? Çünki Allah Taala bizə heç nəyə əsirgəməyib bu torpaqda. Hər bir şey var. Və tarix boyu da biz mübariz xalq olmuşuq. Yad edirlərə qarşı mübarizə aparmışıq. Sadəcə olaraq, indiki dövrdə biraz tam başqa bir siyasətlə, yəni dövrə uyğun siyasətlə Ali Başkomandan çox güclü həm daxil həm xarici siyasət apardı, çox güclü. Sonradan anladılar çoxları ki, bizə bəli vaxt lazım idi, biz vaxt tutmalıydıq. Biz o vaxt tutmalıydıq ki, iqtisadiyyatı qaldıra bilək, heç olmazsa güclü ordu yarada bilək ki, çıxa bilək ortaya. Elə də oldu. Dəfələrlə biz müraciət edirdik veteranlarla bir yerdə Ali Başkomandana ki, icazə verin, əmr verin, biz gedək döyüşə. Yəni, yəqin ki, zamanı gəlib o vaxta çatdı. Təbii, çox qürurlu hissdir. İnandıram sizə ki, Şuşanın alınmasında mən göz yaşı tökdüm. Çünki Şuşa bizim mənəvi paytaxtımızdır. Çox sağ olun, Sahib mənim. Allah ömür versin. Bugünlük bizdən bu qədər. Siz isə qarşılaşdığınız problemləri televiziyamızın poçt ünvanına məktub şəkildə göndərə bilərsiniz. Hələlik.